İcma siyasi fəal Larisa Alavergen, Rusiya prezidenti Vladimir Putinin Bakıya səfəri ilə bağlı keçirdiyi mətbuat konfransında deyib ki, Şoyqunun səfərindən sonra Bakı bəyan edir ki, Zəngəzur dəhlizi danışıqların gündəmindən çıxarılıb və bundan sonra Amerika Birləşmiş Ştatları ilə ən azı nüvə silahlarının sayına bərabər olan güclü bir dövlətin prezidenti Vladimir Putin Bakıya səfərə gedir. Alaverdiyan qeyd edib ki, Putinin səfərindən sonra Zəngəzur dəhlizi danışıqları gündəmindən çıxarılır. Lakin kommunikasiyaların bloklanması məsələsi hələ də qalmaqdadır və Bakıda kifayət qədər ciddi məsələlər müzakirə olunur. Belə ki, Putinin bu səfəri Azərbaycanın regionda rolunun artdığını, Ermənistan hakimiyyətinin isə Rusiyadan üz döndərdiyini nümayiş etdirir ki, bu da çox yanlış siyasətin nəticəsidir. Baş verənlər şübhəsiz ki, onu göstərir ki, Ermənistan rəhbərliyinin baş verənlərlə heç bir əlaqəsi olmayan kimi görünməsi təsadüfü deyil. Bu, onların işlərinin həddindən artıq yüklənməsi deyil, velosipedlərini sərbəst sürmələridir. Onlara dedilər ki, sakit oturun, bu onların işi deyil. Böyük ürək ağrısı ilə deyirəm ki, Ermənistan bütövlükdə bugün regionda baş verən hadisələrdən kənarda qalır. Bugün Ermənistanın milli maraqlarını təmsil edən bir qurum belə yoxdur. Əliyev isə apardığı siyasəti ilə Azərbaycanın regional subyekt kimi qiymətinin artması ilə yanaşı Ermənistanın regiondakı rolunu sıfırlayır deyə Alaverdiyan vurğulayır.